sabitlərlə bağlı bu faktlarla qarşılaşanda təbii ki, nəşə edəcəm. Bugünkü bizim tədbirimizin əvvəldən biz belə qərar gəlmişdir ki, öz baxış olmalıdır karmasında. Yəni, biz bugünə kimi 1000 faq bilirdik karmasayla bağlı, bugün 1100 faq bildik. Növbəti tədbirdə ola bilsin ki, 100 dəndə yeni faq biləcəyik. Hani bu umum mənzərəni artıq dəyişmir, artıq məsələ aydın üçün Azərbaycanda karmasa baş alıb gedir və bu o səbəbə qalxıb ki, artıq Azərbaycan dövlətçiliyindən də böyük bir təhlükəyə çevrilib, Azərbaycanın gələcəyindən böyük bir təhlükəyə çevrilib. Bizim maraqlandıran bu problemin başqa bir aspekti cəmiyyət və korrupsiya. Cəmiyyət ilə bir adaptasiya olunub belə bir durumda. Cəmiyyət ilə bir təhlükə göstərmir bu ciddi təhlükə ilə bağlı. Bunun səbəblərindən. Və bu sahədə biz nə edə bilərik? Biz mümkün müzakirələrin nəticəsində hansı qərarlar qəbul edə bilərik ki, bu sahədə, yəni cəmiyyətdə korrupsiyaya qarşı bu reaksiyanı biz dəyişə bilərik. Onun üçün üçün bir reaksiya çox sadədir. Misal üçün, deyirlər Almaniyada prezidentin 20 il bundan əvvəl hansısa bir balaca bir nisbətən 1%-2% daha aşağı faizdən kredit götürməsindən görə 20 ildən sonra bunu biliblər, saçıblar və o istifa əsasını verib vəzifədən gedib və üzr istəyib almaq xalqına. Bunu deyəndə əksin argument olur ki, bu belə dəncə biz Almaniya deyirik. Yaxşı, biz Almaniya deyirik deyəndə biz nəyi nəzərdə tuturuq? Bizim məmurlar, təbii ki, Alman məmurları deyirlər. Bizim misal üçün, institutları, dövlət institutları, misal məhkəmə sistemi, Almaniyanın məhkəmə sistemidir, həqiqətən də belə. Yaxşı, bəs bizim cəmiyyətimiz, biz özümüz, cəmiyyətli nümayəndələri, ziyanlar, işləmək, xadimlər, biz də özümüzə deyirik ki, biz Alman deyirik, ona görə də biz də susmalıyıq. Haradan gəlməlidir iş reaksiya, haradan bu vəziyyəti dəyişmək lazımdır. Dövlət məmurlarını dəyişəcəyimiz, münasibətli bu məsələlər, məhkəmələr mi birdən-birə müstəqil olacaq və ələrdə qərarlar çıxardacaq? Yoxsa Azərbaycan cəmiyyəti başlayacaq bu məsələyə başqa bir yanaşmağa? Azərbaycan cəmiyyəti bu korrupsiya mühitinə adaptasiyadan çıxıb ona qarşı kəskin bir mövqə qoyacaq. Bax, bu rakurs bizim üçün ən vacib rakursu sahibdir və ona görə də Qubat bəylə bu mənzə haqqında söhbət edəndə mən xarş edəmişdim ki, onun mənzəsinin sonunda elə bir köprü salsın. Artıq o mənzərə faktlardan sonra o amillərə niyə belə bir mühit yaranıb Azərbaycanda və Qubat bəylə mənzəsinin son hissəsi ilə o köprü üçün gəlin bu məsələni müzakirə edək. Mənə gəlir ki, biz cəmiyyət olaraq birinci biz addım atmalıyıq. Deməli ki, biz nə Almanlardan, nə İsveçlərdən, nə başqa hansısa bir işarə etmiş Avropa xalqlarından əşik deyirik. Biz gələk özümüzü Almanlar kimi aparaq, cəmiyyət olaraq, İsveçlər kimi aparaq. Belə bir faktlar üzə çıxanda çox açıq, aydın prinsipdən mövqə ortalığa qoyaq. Birincisi ona görə ki, bizdən asılı olan budur. Ən çox bizdən asılı öz mövqəmizdir, öz hərəkətimizdir və bunu gələk biz edək. Ondan sonra artıq ola bilsin ki, bu məsələdə hansısa bir dəyişiklər olacaq. Misal üçün, bir suallara cavab verərkən dedik ki, korrupsiya qarşı bir mübarizə komissiyası var, dövlət komissiyası. Onlara günləri müxtəlif faktları da orada heç bir cavab da yoxdur. Biz bilirik, o komissiyanın işini demirdi, sıfır bərabərdir. Gündə Azərbaycan mətbuatı, jurnalist araşdırmaları olur, qəşəbli faktlar açılır, 100 milyonlarla, milyardlarla pullar mənimsələnir. Olarsa tuturlar kimləri ki, haradasa bir, hansısa bir bələdiyyə sədrinin müavini, yer müzələ sədrinə. Biz bir cəmiyyət olaraq, sosiallar forumu
Deməli ki, üçün belə bir komissiya Azərbaycan cəmiyyətində lazım deyil, onun heç bir xeyri yoxdur və belə bir komissiyanı gözdən parda asmaqdan başqa bir şey deyil və biz bunu bilirik, bunu açıq elan edirik və deyirik ki, belə bir komissiya buraxılmalıdır və tamam başqa bir organ yaranmalıdır. Müstəqil profesionallar başda olmaqla, geniş səlahiyyətlə məsələr. Yəni ki, o nazirlər haqqında, dövlət məmurları haqqında, jurnalistlər araşdırmaları gedir, faktlarla söhbət olunur ki, onlar nə qədər bu cinayətlər törədirlər bu sahədə. Hansısa bir nazirin sərəncamında olur bu gəlin bir hissəsi, öz qohumu, rəvəsi, doğma qardaşı, tez tələsi, haradasa Virgin adalarında bir həftə bunun əvvəl yaratdığı bir gedirdə keçirir bir şirkəti, həmin büdcənin 90%-nə verir, tenderdə keçirilir. Sonra məlum olur ki, bu dünya standartlarından 5 dəfə 10 dəfə çox ora deməli xərclənir. Açıq aydın Azərbaycan qanunlarında qurulması deməkdir, korrupsiyadır və s. Belə jurnalistik araşdırmaları olub bir çox oliqarxlarla bağlı, məmurlarla bağlı. Yəni bu köşə yazısı deyil, bu faktlardır, sənədlərdir, reyestrlərdir və s. Hətta ölkə başçısından da bağlı belə bir araşdırmalar aparılıb və o faktlar da çıxarılıb. Həm siyasi rəhbərlərin olar üçün və dövlət məmurlarının çoxları haqqında belə bir araşdırma aparılıb. Biz ziyalılar formu olaraq, hələ bir cəmiyyət olaraq deməliyik mümkün. Buna bir reaksiya verməlisiniz, zəhat verməlisiniz. Bu düzdür yoxsa yalandır. Yalansa deyin yalan. Düzdür sonda buna görə cavab verməlisiniz. Yəni, cəmiyyətin özü bu məsələdə özünü Alman kimi, Fransız kimi, İsveç kimi aparmasa, məmurlardan biz də gözləyəcəyik. Onların təsir altında olan məhkəmələrdən biz nə gözləyəcəyik. Onun üçün mən isə bilirəm ki, və biz belə müzakirə aparmışdıq əvvəldə ki, əsas mövzu korrupsiya mənzərəsini daha da girişləndirmək, daha da dərləşdirmək deyil. Mənzərə aydın. Əsas mövzu odur ki, biz cəmiyyət olaraq biz nə etməliyik ki, bu cəmiyyətdə olan mühiti dəyişir, cəmiyyətin variasiyasını dəyişir. Bu var, mən çox güzəl amillər göstərəm. Mən səbəbim orada bir amil də çatmış. Siyasi amil. Orada sosial da var idi, psixoloji da var idi, digər amillər var. Ona görə ki, bizdəki mənzərə olduqları üçün bu yuxarıdan aparılan bir siyasət. Bax, o müəllimlər üçün deyirlər ki, biz bu maaşla yaşaya bilmirik. Həkimlər deyir, biz bu maaşla yaşaya bilmirik və üzərində mərhət qazandırırlar. Nəcə onların maaşı qaldırılır? Bu imkan var. Bu da bir siyasətdir ki, onları məcbur edirlər. Ayda 100 manat, 200 manat, 300 manat, 500 manat, 300 manat almaq üçün dilləri gölək olsun. Millətlərin obyanlara qarşı bir təhbir göstərməsin. Yəni, bu da dövlət siyasətdir ki, nə müəllimlər, nə həkimlər öz maaşlarından özlərini dolandırsalar, onlar sərbəst insanlar olacaq. Onlar öz mövqələrini atmalar qoyacaqlar. Seçkiyyətini sataşarlıq eləmək edirlər. Ona görə deyirlər, orada sinif formalaşanda artıq o dövlətdə demokratik islahatlar baş verir. Orta sinif həm sabitliyin, həm islahatların fundamentidir. Ona görə bu orta sinifi formalaşdırmağa qoymurlar. Maaşları o səviyyədə saxlayırlar ki, insanlar məcbur olsunlar, geçsinlər. O əriyorlar və sonra dilləri gölək olsun. Ona görə mən təşkil edirəm ki, biz bax bu məsələlər ətrafında daha çox zəkərə aparaq ki, bir cənnət olaraq biz ziyalı ictimai qurumlar, media kapitanları, gənclərin təşkilatları, dini icmalar, bütün bu ictimai sektorun hamısı nə etməlidir, hansı adımlar atmalıdır ki, biz cəmiyyətdə bu korrupsiyaya qarşı bu dözümlü, adaptasyon bir əhval-ruhiyyəni aradan qaldıra bilərik. Çox sağ olun.